Ayda xanım məğrur bugün bizimlədir. Siz də xoş gəlmişsiniz. Sağ olun, xoş bayramınız gəlmişsiniz. Mübarək olsun Hamısı deyirik. Bayramınız mübarək. Necəsiniz bu yenilik günündə? Belə bir yerdə necə olaraq? Yaxşısınız, necəsiniz? Çox yaxşı. Gözəl gündə görüşürük. Burada pis olmaq olmaz. Sözsüz ki. Çox gözəldir. Xalqımızı da, bütün studiyada işləyənləri bu yeni il münasibətlə təbrik edirəm. Teşekkür ederim. Və güman edirəm ki, bir saat ərzində biz yeni ilin ilk günündə bu xalqımıza nəsə bir şey deyə biləcək. İnşallah, həm sözümüzlə, həm burada səslənən ifayla, musiqi ilə bugün bizim verişimizin musiqi bölümü, musiqi hissəsi həvalə olunub. Çox istedadlı bir xanəndəyə 2013-cü il Muğam müsabiqəsinin laureatı Könül xanım Xəlilzadə bugün bizimlədir. Xoş gəlmişsiniz də Könül xanım, bayramınız mübarək olsun deyirik sizində. Mən də bütün tamaşaçıları salamlayıram. Və Azərbaycan xalqının yeni il münasibəti ilə təbrik edirəm. 2017-ci il bizim xalqımıza, bizə, dövlətimizə inşallah düşərli olar. Amin inşallah. Hər birimiz üçün uğurlu olar, düşərli olar. Bugün siz bura canlı musiqi ilə, canlı ifalarla gəlmişsiniz. Və təbii ki, sizi bugün müşahidə edən sizin sənət yoldaşlarınız da buradadır. Bir başlanğıc olaraq onları da təqdim edəkmi, Könül xanım? Bugün məni müşahidə edəcək sənət dostlarım. Tarda Səfər, çox gözəl. Kamançada Elvin, Nağarada Samir, Klavişdə Elvin. Çox gözəl. Sizi də salamlayırıq. Xoş gəlmişsiniz bizim proqramımıza. Bayramınız mübarək olsun. Gözəl bir ifa gözləyirik sizdən. Buyurun, söz sizdədir. Yolda gel, kalmıktır gözüm yolda gel.
Teşekkür ederim. Çok sağ olun güzel ifade.